menşe itibariyle Amerika Birleşik Devletleri'nin daha çok ordusunda kullanmasına alışık olduğumuz silahlarla Türkiye'ye canlı yayında halihazırda Türkiye'ye terör türetmekte şüphelenen PKK'çılar o buhardan necə gəldiyi canlı yayında bu dəqiqə bunu göstərir. Bugün tarix olarak ayın neçəsidir bugün? Aynen. Öyle bir şüphe olduğu için de ayın 3'üdür bugün. Ayın 28'i bir İstanbul'da partlayış oldu. Sonra dünen yok bir gün, iki gün kabah birinci bir dayana oldu. Yani kabağını aldı partlayış olsa da Dışişleri Bakanı yani ki Dışişleri Bakanı Səhvət Bilmirəmsa Daxil İşlər Naziri olmalıdır. Yani ki Türkiye'de qabağında büyük bir maşın partlamadan terörçuları qabağına aldı və mən də nadim olarak bunları sizlərə Türkiye'de bunlar olacak diye prognoz verəndə ayın 28'i oldu, biri bu birinci partlama İstanbul'da, evdə bir partlama, ikincisi Dışişleri Bakanının qabağında maşın partladıldı, üçüncü de bugün səhv etməyimsə edərkən qabağını alıblar deyə işitmişəm, hələ xəbərlərdə gedir. Bugünkü gün gündem Türkiye'nin gündemi, bütün canlılarda, her yerde terör saldırısından danışılır ve terör necə gerçek elədiyi, hardan geldi terörçular, PKK'çılar, onlara cevap veren söhbət bugün Türkiye'nin gündeminde terörundan gelir. Bir ekstrasens bunu Türkiye'nin gündemine bu meseleler çıxana kadar deyibdi. Bugün de benim dediklerim Türkiye medyası artık baş verip diye danışır. Hansı politolog, ekstrasens, kim dedi ki Türkiye'de bu yakınlarda bunu baş verecek? Bir neçe gün qabaqsa, sibutum da var, deyecek ki harda demişsiniz, buyurun. Çok yakın bir müddette Türkiye'de baş vereceği büyük bir hadise hissedirəm. Ürəyimə damır gözümə gəlir, ama ne olduğunu demek biraz çetin değil. Çünkü siz demişken Allah değil ki. Burada belə dedin mi? Türkiye'de olacak bir hadisə görürəm. Allah deyiləm ki %100 deyim. Çünkü TikTok çok şeyli, biraz adam tam da biraz şey edirik də, qorxuruq deməyə. Bu hadisə, hə, çox hadisələr ola bilər deyir. Türkiye'de hadisə, yəni ki, hər ay, hər gün mü olur? Yəni, söhbət büyük bir terror. Neçə il idi artık Türkiye'de büyük bir terrorlar olmadı. Əvvəllər olurdu. Neyse, bu yaxın zamanlarda bir de terrorun özündən danışmışam. Konkret deyicilər ki, harda demişsiniz, bizə göstər. Bəli, bunu da göstərəcəm sizə. Buyurun, buyurun. Buyurun. Bu zamanlarda, aylarda baş verəcək. 3 tane prognoz verəcəm. Təbii ki, hər kəsə bunu izləmək məcburiyyət yoxdur. Kim de ki, mənə izləyirsiniz? Yəni bunu siz görmüşsünüz, əziz İnstagram dostu. Bunun arxasına göndərirəm. Çünkü arxasındadır bu Türkiye barədə. Bu... Baxın. Bir, ikincisi, prognoz. Oktyabr, noyabr aylara qədər Ermənilər tərəfin təzə bir təxribat hissedirəm onlara da. Ha, bu da var, ha, bunu da deyirəm, hələ ki baş verməyib görəcəksiniz. Ama bəli, bəli, bugün Snapper'dan patrul maşınızı bizim ateşleyib deyə xəbər gördüm. Başlıqları bəzi saytlarda bu heç, bu, bəli, təzə bir təxribat da Qarabağ zonasında yenə də buna oxşayan bir təxribat. Görürəm. Təbii ki bizdə o təxribatdan sonra anti təmizlik, filan, terror, bunlar daha güclənəcək. No, bunu da demişəm. Əsas Türkiyə barədə baş vermiş bir şeyi hansı ki demiş prognozu hatırladıram. Güclü olanda, diqqətli olanda az etki verəcəyi istədiyimizə dair olur. Bu iki, məqamına inanırıq onlara da sözüm. Üçüncü, Avropa, bu İstanbul Türkiye'de olabilir. Avropa'da büyük iki ya da üç tane dalbadal terörler gözlenir, partlayışlar. Avropa ya bu Türkiye'de olabilir. Avropa'da büyük bir terör gözlenir, üç tane ardıcıl terör. Bunları ben bu yakın aylarda baş vereceğini hissedirəm. Ona göre de aziz Azerbaycanlı ve Türk kardeşlerimiz Avropa'da da ehtiyatlı olun. Allah deyiləm ki, küçəni, saatı, vaxtını, günü %100 deyim. Avropa, Türkiye birinci Avropa bu Türkiye'de olabilir. Yani ben bir balaca
prognozu vererken ipucularla konkret olan bir şeyler değilim. Şablon sözleri demirəm. Bunu bir neçə gün qabaq vermişdim. Artıq üstündən bir iki gündə getmədi. Türkiyədə iki dənə partlama oldu. Üçüncüsünü də qabağını alıb. Allah xeyirli eləsin. Bu başlanğıc olduğunu düşünürəm terror proseslərin. Həm Avropa, həm Türkiyə üçün ehtiyatlı olmalıdır. Bunu deməklə mən mi edirəm bunları? Yoxsa qabağı, məni işidən yoxdur. Mən deyirəm, baş verir. Biri soruşmur ki, ya da biri qulaq asmır ki, bu oldun bu qədər şeyləri deyir, bir 170-80-i düz çıxır da, bu dediyi bunda var da bu his. Gedir kiç-kiç adamlara, ona buna qulaq asır, sonra politologlar çıxır qabağa, o baş verəndən sonra yanmış bir maşın üstünə şey, o kül şey vurur, köpük vurur, su vurur, o fevqaladə halların şeylə pajarnalarda zaten biz görürük də yanıb qutarandan sonra pajarna gəlir. Baba yanana qədər hərəkət elə də, yanana qədər elə də. Mən axı bunları sizə demişəm, deyirəm. Nə olsun ki mənim bığım yoxdur, nə olsun ki mən ekstrasensam. Bir şey baş verəndən sonra təhlil eləyən, analiz eləyən. İndi zəlzələdən danışan yoxdur. Yoxdur. Qarabağ prosesindən danışırdı. İndi də gündəm keçib terror prosesindən Türkiyə, yəni gündəmi. Nə baş verir? Politologlar özə çıxır. Nə vaxtsa dediyi bir şeyi ortalığa qoyur. Amma mən bu qabaqcadan dedim də bu yaxın. Nə qədər vaxt idi Türkiyədə adi qazdan, mazdan partlama olsa da terror yaratmırdı. Qabağını almışdı. 1-2-3 ildir konkret qabaq almışdı. Bu bir dənə terrordan getmir söhbət. Türkiyədə bu yaxınlarda yenə də belə bir şeylər. Yəni, çox açıq danışa bilmirəm. Allah qorusun. Çox çalışmalıdır Türkiyə istihbaratı. Türkiyə çox çalışmalıdır ki, mən çox yaxşı hiss etmirəm bu şeyləri. Çünki ürəyimə bunu dammışdı. Artıq bunun ipucuları var. Bu hələ ki, Allah qorusun, qabağını aldı. Çox büyük bir fəsadə heç bir şey vermədi. Amma bunun büyük bir terrorlara dönməməsi üçün bunların qabağını almalıdır. Çünki mən belə bir şeyləri hiss edirəm. Türkiyə və Avropa bir çox yerlərində artıq terror saldırıların gündəmi gələcəyini hiss edirəm. Allah qorusun.